Ermənistan tərəfi başına gələn fəlakətlərdən heç bir halda nəticə çıxarmadı. Bu gün də daha əvvəlcə mən dediyim kimi çox bənzər bir mənzərə müşahidə edirik. Yenə də Naxçıvan tərəfdə Kəlbəzər istiqamətində atəşkəs pozulur. Biz yenə də Laçın rayonunun mərkəzindən 16 kilometr məsafədə Ermənistanın Azərbaycanla sərhədin, o şərti sərhədin demək olar ki, sıfır nöqtəsində yeni bir artilleriya divizyonu yaradıblar. Artilleriya divizyonunun 8 ədəd ağır D-20 və D-30 artilleriya silahları aşkar şəkildə peykdən görünür. Eyni hərbi hissənin də birini də Naxçıvan istiqamətində yaradıblar. Qarakilsədə də yeni bir hərbi hissənin təchizat təminatında kifayət qədər belə deyək də, gücləndirmə hiss olunur. Bütün bu fəaliyyətlər fonunda Ermənistan hələ də daha əvvəl, 4 il əvvəl üzərinə götürdüyü o Zəngəzur dəhlizinin açılmasını icra eləmir. Axı biz antiterrorda cəmsi bir günə 405 kvadrat kilometr ərazi təmizlədi. Zəngəzur dəhlizini hətta enin 5 kilometr götürsək, bu 200 kvadrat kilometr eləyəcək. Nəticə itibarilə bizə zəruri olan vaxt 12 saatdir. Nəzərə alsaq ki, bu iki tərəfli baş verə bilər, həm Naxçıvandan, həm belə deyək, Laçın və ya Zəngilan istiqamətindən. O zaman bu daha da qısa bir müddətdə ola bilər. Amma Azərbaycan güc tətbiq etmək istəmir. Bu bizim üçün belə çətin bir şey deyil. Ermənistan 30 illik işğal tarixinə rəğmən bugünləri silahlandıran qüvvələr zaten Ermənistanın iki kapitulyasiya aktını imzalanmasına gətirib çıxarıblar.